Diksiya Akademiyasından təlim almaq istəyənlər tez-tez bizdən soruşurlar. Fərdi yoxsa qrup təlimləri yaxşıdır? Əslində bu, şəxsin problemindən asılı olaraq dəyişə bilən məsələdir. Əgər sizin çox ciddi ləhcə probleminiz varsa, xarici dillərdən gəlmə aksent o dəqiqə hiss olunursa, söz ehtiyatınız tamamilə azdırsa, ç, c, k, g səslərini biraz qıcıqlandırıcı tələffüz eləyirsinizsə, onda fərdi qaydada təlim almağınızı tövsiyə eləyirik. İlkin mərhələdə siz diksiyanın baza kursunu keçirsiniz, bu çətinliklərin öhdəsindən gəlirsiniz, ondan sonra qrupa qoşulsaz yaxşıdır. Burada yad insanların önündə çıxış eləyəcəksiniz, səhnə təcrübəsi qazanacaqsınız, mikrofondan, xitabət kürsüsündən necə istifadə etmək lazımdır, bunu biləcəksiniz və hər şeydən ziyadə həyəcanınızı yoxa çıxaracaqsınız dostlar. Mütləq təlim alın, həm karyeranızda, həm şəxsi həyatınızda yüksəlin. Unutmayın ki, indi Azərbaycan dili dəbdədir.